Bizde gayret var ama birlik yoktu, korkurlar biraz. Kazakistan'da halk bahalaşmaya karşı itiraz eder. Hakimiyet değişti. Siz Azerbaycan'da bu baş verebilir mi? Azerbaycan'da baş verebilir ama o bu havada değil, yani az da hele ki. Yani o kadar kıymet artımı yoktur. Ona göre yani Azerbaycan'da normaldir hele ki. O kadar. Yani en çok şikayet elediğiniz, narazı olduğunuz mövzu nedir? Şikayetlenmirəm, sadəcə qiymətlərin aşağı olması daha münasib olar əhali üçün, insanlar daha rahat yaşar, həm də əmək haqqları biraz artırılsa daha yaxşı olar mənim. Heç baş verməsini istəmirəm, Azərbaycanda belə şey olmasın. İntihazı bağlaşma gedir də, neyinəyək, nə qayrıq? Məncə əgər artıq hər bir xalqın olduğu kimi bizdə də hər kəsin səbri var da, səbrimizin tükəndiyi anda ola bilər ki, belə hadisə baş verə bilər. Ən çox nədən, nəyə itiraz edirsiniz? Mən ən çox qazın, kommunal xidmətlərin yüksək olduğundan narazıyam. Yəni, ən yüksək deyək ki, gəlir 2000 manat olar da Azərbaycanda, orta gəlir 1000-2000 AZN arasıdır. O ailələrdə belə artıq şikayət olunur ki, mən Azəri qazda şikayətçiyəm, limit söhbəti qoyulub və çox ona görə yaşayış çətinləşib yəni. Göründüyü kimi burada, heç Qazaxıstanda da bunu proqnozlaşdırmamışdılar. Bu qəfil baş verən bir hadisə oldu. Hər bir yerdə bir belə bir hadisənin baş verməsi qaçınılmazdır. Bunu hökumət düşünməlidir. Belə bir hadisənin baş verməməsi üçün qabaqcadan addımlar atılmalıdır. Xalqın rifahını yaxşılaşması üçün müəyyən tədbirlər görməlidir. Problemli təbəqənin sadə vətəndaşlarının dolanışığının yaxşılaşdırılması üçün müəyyən işlər görülməlidir. Qazaxıstanda xalq bahalaşmaya qarşı etiraz etdi, hakimiyyət dəyişdi. Siz Azərbaycanda bu baş verə bilərmi? Çətin. Ağlım çətin. Siz mənə dərin aparmayın da. Bu sorulur yəni. Dərin aparmayın da. Mən deysəm də ki, siz onu verməyəcəksiniz daha. Hələ burada hamısı siyasi oyunlardır da, qoy belə deyək də. Qazaxıstanda da öz-öz yaxşı bilirsiniz ki, Rusiyanın siyasi oyunudur. Azərbaycanda da ki, elə qüvvələr var ki, özləri bilir necə saxlamaq lazımdır Azərbaycanı. Yox, baş verə bilməz, heç mən onlara da məsləhət görməzdim ki, elə çevriliş eləsinlər. Çünki onun vurduğu ziyanı heç vaxt müsəlman ölkələrinə baxanda Ərəb baharı deyilən, hamısı biz görürük ki, nəticəsi necədir. Ona görə də məsləhət deyil. Ehtiraz eləmək olar, amma sivil şəkildə, yəni o şəkildə dağıtmaq, dökməklə iş düzəlməz. Yəni o ziyanı ödəmək üçün neçə illər vaxt lazımdır. Valla çək olmasın bizim Azərbaycanımıza. Bizim Azərbaycan gözəl insan adamlardır. Allah bizim Azərbaycan cəmiyyətimizə can sağlığı versin. Allah onlara qorusun. Bizdə çətin. Niyə? Çünki birlik yoxdur. Bizdə qeyrət var, amma birlik yoxdur, qorxurlar biraz. Amma düşmənə qarşı var qeyrət. Hamı bir olsa olar. Hamı bir yerdə yığılsa olar. Ya siz razısınız mı yani? İstəyirəm ha.